Baş nazir Əli Əsədov sərt karantin rejimi tətbiq olunan 13 şəhər və rayon, o cümlədən Gəncə üzrə 190 manat məbləğində bir dəfəlik ödəmənin verilməsi haqqında qərar imzalayıb. İşsiz kimi qeydiyyatda olan 190 manat məbləğində bir dəfəlik ödəməni almış şəxslərə müvafiq qaydalara uyğun olaraq təkrar yoxlama keçirildikdən sonra ödəmənin verilməsi bir dəfəlik şəkildə həyata keçiriləcək.